As Salamu alekum, axşamınız xeyir. Qurani-Kərimin 2-ci Bəqərə surəsinin növbəti 10 ayələri, 111-120-ci ayələri Allahın iznində oxuyacağam. Auzu billahi minəş-şeytanəcəmm. Bismillahir-rəhmanir-rəhim. 111. Yahudilər və Xəsbəristlər dedilər: Cənnətə Yahudilərdən və Xəsbəristlərdən başqaca girməyəcək. Bu ancaq onların xüyalardır. Ya Rasulum, onlara söylə: Əgər bu sözü doğru deyirsinizsə, dəlillərinizi, dəlillərinizi gətirin. 110. Xeyr, onların dediyi kimi deyil. Əksinə yaxşı işlər görüb özlərini Allah'a təslim edənlərin Rəbbi yanında mükafatı əvəzi vardır. Onların axirətdə heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. 113. Yahudilər dedilər, xaçbərastlər dində düzgün və mötəbər bir şeyə istinad etmirlər. Xaçbərəslər, xaçbərəslər də Yahudilər dində düzgün və mötəbər bir şeyə istinad etmirlər, söylədilər. Halbuki onların hər ikisi kitab, Tövrat və İncil oxuyur. Kitabə, kitabəhlə olmayan və yazıb oxumaq bilməyənlər də onlar kimi danışdılar. Allah onların aralarındakı bu ixtilafın hökmünü Qiyamət günü verəcəkdir. 114 Allahın məscidlərində onun Allahın adının çəkilməsinə mənasizlik, mənasizlik törədənlərdən və onların xarab edilməsinə, dağılmasına çalışanlardan daha zalım kim ola bilər? Halbuki onlar oraya məscidlərə ancaq qorxa-qorxa girməli idilər. Onları dünyada rüsvayçılıq, axirətdə isə böyük əzab gözləyir. 115 Şərqdə, qərbdə Allahındır. Hansı tərəfə yönəlsəniz, üz tutsanız Allah buradadır. Şübhəsiz ki Allah öz mərhəməti ilə genişdir. O hər şeyi biləndir. 116. Yahudilər xəsbərlərlər və mülklər dedilər. Allah özü üçün övlad götürmüşdür. Allah paq və müqəddəsdir. Bu sözlərin ona heç bir aidəti yoxdur. O bütün ayıb və noksanlardan xalidir. Bəli, göylərdə və yerdə nə varsa hamısı ona məxsusdur. Hamısı onun itayətindədir. 117. Göyləri və yeri ijad edən, yoxdan yaradan odur. Bir işin yaranmasını istədiyi zaman ona, ona o işə yalnız ol deyr. O da fəvran olar. 118. müşriklərdən olan cahillər dedilər. Nə olaydı ki, Allah bizimlə də danışaydı. Bizə də bir ayə gələydi. Onlardan əvvəl gələnlər, Yahudilər və Xasparəslər də buna bənzər sözlər demişdilər. Onların qəlbləri bir-birinə bənzəyir. Biz tam yəqinliklə iman gətirənlərə ailələrimizi, dərlərimizi açıqcasına göstərdik. 119 Yaresulüm biz səni möminlərə haqq ilə Quranla müjdə verməyə və kafirləri qorxutmağa göndərdik. Cəhənnəm əhli barəsində isə sən soruq-suolub tuturmayaxsan. 120 Yaresulüm sən Yahudi və Xəsbəristlərin millətlərinə, dinlərinə tabe olmayınca Onlar səndən qətin, yər, qətin yer razı qalmayacaqdır. Onlara de: Düzgün yol yalnız Allahın göstərdiyi yoldur. Əgər sənə gələn elmdən vəhidən sonra onların nəfslərindən gələn istəklərinə uysan, o zaman səni Allahdan, Allahın əzabından qorayacaq nə bir dost, nə də bir köməkçi taplar. Oxuduğum 115-120-ci ayələri Allahın ismindən ə qısa izah etmək istəyirəm. 111-ci ayədə uca Allah buyurur. Bismillahir-rahmanir-rahim. Yahudlar və Xasparəslər dedilər: "Cənnətə yahudlardan və xasparəslərdən başqası girməyəcək. Bu ancaq onların xüyalardır. Yaraslım onlara söylə: "Əgər bu söz doğru deyilsinizsə, təllələrinizi gətirin." Yahudlar və Xasparəslərin iddiasına fikirlər. Gör hansı deyən irəli sürürlər. Ancaq uca Allah buyurur ki, bu ancaq onların yuxulardır dəlləri varsa dəllərinə diqqət etsinlər. Yəni dəlləri yoxdu, heç bir zaman da olmuyor. 112-ci ayədə Uca Allah buyurur: "Xeyr, onların dediyi kim deyil. Əksinə yaxşı işlər görüb özlərini Allah'a təslim edənlərin Rəbbi yanında mükafatı əvəzi vardır. Onların axirətdə heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər." 112-ci ayədə, yəni tamamdır bunu ki, yəni xeyr, onların dediyi kim deyil. Əlbəttə ondan dediyim kimi olmaz uca Allah. Əksinə yaxşı işlər görüb özlərini Allah'a təslim edənlər. Yəni bu dünyada Allah e, bizlərə ömür verib e, və bu ömrümüzü yaxşı əməllər üçün yaşamalıyıq, Allah rəzası üçün yaşamalıyıq, Allahın dinini yaşayıb və yaşatmalıyıq. Allahın iznindən bacardığımız qədər hamımız yaşamalıyıq bu boş-boş e, gəzməklə deyil lan təkəbbürlə gəzməklə deyil. Və bəzlər bəzlər kimi uca Allahın dinini, sözlərini, ayələrini, surələrini öz fikirlərinlə e, azizləşdirməklə deyil. Etməyin, eləmin, onlar böyük günahdır. Allah isla etsin hər elə insanları. Vallahi billahi. Allahın yoluna qayıdın. Yəni Hamımıza Allah'ın iznindən insanları bu eee başa düşməyən dini yaşamayan hər yerdə Allahın dinini acizləşdirməyə çalışan öz fikirlərlə insanları uca Allahın dininə dəvət edirəm. Xeyr əmələ, gözəl əmələ dəvət edirəm. Allah'ın iznindən mən heç kimə özümə rəva bilmədiyimi ümumiyyətcə heç kimə demərəm. Bu fakt Uca Allah bizlər üçün bu kitabı göndərib və biz bu, kitab, bu kitabla Allahın iznini ömrümüzü yaşam yaşamalıyıq. Allah rızası olsun, bacardığımız qədər bu kitaba əməl etməliyik. Və soruruzu da Uca Allah deyir ki, "Xeyr, onların dediyi kim deyil. Əksinə yaxşı işlər görüb özlərini Allah'a təslim edənlərin Rəbb-i yanında mükafatı əvəzi vardır." ca Allah vəd verir. Yəni cənnət var Allahın izniylə. Onların axirətdə heç bir qorxusu yoxdur. Və onlar dem qüssə görməzlər. 113-cü ayədə e, Yahudilər xaçpərəstlərə dedilər, xaçpərəstlər də Yahudilərə dedilər ki, dində düzgün və mötəbər bir şeyə istinad etmirlər. Yahudlar İbrani xəsbəsələrdi, Süra xəsbəsələr Yahudlara deyir. Halbuki onların hər ikisi Kitab, Tövrat və İncil oxuyur, uca Allah bildirir. Yəni Tövrat, İncil oxuyur deyir. Halbuki onların hər ikisi, yəni uca Allahın göndəriyib kitablar olub, bunlar da səmavi kitablardır, oxuyur. Kitab ehli olmayan və yazıb oxumaq bilməyənlə də onlar kimi danışdılar. Allah onların aralarında, eee, aralarındakı bu ihtilafın hökmünü qiyamət günü verəcəkdir. 114-cü ayədə uca Allah buyurur. Allahın məscidlərində onun Allahın adını çəkməsinə, məaləsə törədənlərə və onların xarab edilməsinə, dağılmasına çalışanlardan daha zalım kim ola bilər? O vaxt ki, dövrdə də yəqin ki, olub, Allahın, uca Allahın yer üzündə məscidlər Allahın evidir, bildiyiniz kimi. Yəni yer üzü ümiyyətlə kainat, bəşəriyyət hamısı Allahə məxsusdur. Uca Allahə məxsusdur. Hamsanı yaradan Allahdır. Və məscidlər də e, yəni ibadat əhlinin ibadat eləmək, Allah rəzası üçün, Allah ibadat eləmək üçün yerlərdir yer üzündə. Tikilib e, və onları dağıtmaya çalışan insanlar var hal-hazırda da bu dövrdə, bu yaşa e, bu zamanda mövcud olan insanlar. Allah elə insanların bəlasını versin. <laughs> Halbuki onlar oraya məscidlərə ancaq qorxa-qorxa qorxa qorxa girməli idilər. Onların dünyada rüşvayçılıq, axirətdə isə böyük əzab gözləyir. Fikir, uca Allah günə deyilir. Onları dünyada rüşvayçılıq, rüşvayəyllər Allah geyr-tezi var. Hər bir biliş, hər birin, hər bir pis əməlin e, bu dünyada da cəzası var, axirətdə də cəzası var. Axirətdə isə böyük əzab gözləyir. Əlbəttə, axirətə qəbr əzabı, axirətə cəhənnəm əzabı. 115-ci ayədə uca, uca Allah buyurur. Şərqdə qərbdə Allahındır. Hansı tərəfə yönəlsəniz, üç üç tutsanız Allah oradadır. Şübhəsiz ki Allah öz mərhəməti ilə genişdir. O hər şeyi biləndir. Bu da açıq-açağar ayədir. Uca Allah, yəni hər bir şey şərqdə, qərbdə, cənub, şimal hər bir yerdə Allahındır. Bu dünya, axirət, kainat, bəşəriyyət, bəşəriyyət, bütün galaktika hamsa Allahə məxsusdur. 116-cı ayədə uca e, Allah bu yahudlar xaçbələtlər və müşriklər dedilər. Allah özü üçün ərovat götürmüşdür. Bax bunların dediyi sözə bax. Çevirəsəm amma Allaha həm də olsun, Allaha uğurama. Dediyi sözə bax. Allah paq və müqəddəsdir. Bu sözlərin ona heç bir aidəti yoxdur. O bütün eyb və noksanlardan xalidir. Bəli, göylərdə və yerdə nə varsa hamısı ona məxsusdur. Hamısı onun itayətindədir. Gör Allahın yaratdığı məxluqlar, eee, Allaha gör al nə deyirlər? Allah özə öz qüdrət götürmüşdür. Dəhşət. 117. Göyləri və yeri ictiad edən, yoxdan yaradan odur. Bir işin yaranmasını istədiyi zaman ona o işə yalnız ol deyər. O da fevran olar. Uca Allahın sözünə fikirlərin. Allahu Əkbər. Göyləri və yeri ictiad edən, yoxdan yaradan odur. Bizi biz yox idiq, kainatı, bəşəriyyəti yox idi. Uca Allah yoxdan var etdi. Bir işin yaranmasını istədiyi zaman ona o işə yalnız ol deyər. O da fövrən olar. Yəni ani Allah istədiyini yaradar, istədiyini öldürür, istədiyini dirildir. Allah hər şeyə qadirdir. Və biz buna iman etməliyik, şək-şübhəsiz, şübhəsiz iman gətirməliyik. Allah hər şeyə qadirdir. Onlardan başqa ibadətə layiq məbud yoxdur. 118 müşriklərdən olan cahillər dedilər. Na o idi ki, Allah bizimlə danışaydı, bizim e, bizə də bir ayə gənəydi. Onlardan əvvəl gələnlər, Yahudilər, Xəsbətlilər də buna bənzər sözlər demişdilər. Onların qəlblərini qəlbləri bir-birinə bənzəyir. Biz tam yəqinliklə iman gətirənlərə ailələrimizi, dəlillərimizi açıq-sasında göstərdik. Yəni iman gətirən insanlara tam yəqinliklə Allaha bağlanan insanlardır. Ya iman e, ailələrimizi, dərələrimizi açıq səsinə göstərdik. Allah həm olsun. Əlbəttə biz görürük. Allah şükür olsun. Hər bir ayəsini, hər bir surəni qəbul edib iman gətirmişik. Bu kitabə ümumi sə göndərilən kitabları biz iman gətirməliyik. Hər bir sözünə. Yoxsa bəzilərini birini qəbul edib, birini qəbul ed etmirik. Hamsını, ham bütün e, Allahın kitab göndərilik kitab qəbul edərik. Və ondan əvvəllər də Tüvrati, İncili də bu kitab təsdiqi və onları da qəbul edirik. 119-ci ayəsində biz e, sənə möminlərə haqq ilə Quranla müjdə verməyə və kafirləri qorxutmağa göndərdik. Uca Allah, yəni gedirik yəni, rəsul e, peyğəmbərin peyğəmbəri nə üçün göndərdi? Peyğəmbərin göndərilmə səbəbi. Möminlərə haqq ilə Quranla müjdə verməyə və kafirləri qorxutmağa göndərdik. Cəhənnəm əhli barəsində isə sən soruq-suala tutulmayacaqsan. 120 Ya Rasulum, sən Yahudi və Kasperslərin millətlərinə, dinlərinə tabe olmayancə onlar səndən qətiyyən razı qalmayacaqdır. Onlara deyib, düzgün yol yalnız Allahın göstərdiyi yoldur. Əgər sənə gələn ilimdən vəhydən sonra onların nəfslərindən gələn istəklərinə uysan, o zaman səni Allahdan Allahın əzabından qorayacaq nə bir dost, nə də bir köməkçi tapa bilər. Əlbəttə ucalarda düzgün yol ancaq Allahın göstərdiyi yoldur. Yəni peyğəmbərə də ucalar bildirir ki, yəni sən başqa başqalar onların dediklərinə uyma. Sən uysan yəni sən sən də təza gözləyir. Uca Allah burda peyğəmbərə də istinad edib peyğam bildirir ki, yəni uyma, ancaq Allahın dinini təbliğ elə. Allah köməyiniz olsun. Uca Allahdan istəyirəm baxanlar və dinləyənlər üçün faydalı etsin. Hərlilik. Sağ olun, Allah amanında.